adı neler? Leman Zülfikarova, İlkar Kızı, 3-6 sayılı tam orta mektebin 5. sınıf şagirdi. Çok güzel. Zülfikarova Leman, demek Bakışehir'i 3-6 sayılı tam orta mektebin tabaksı ve numaralı şagirdi. Biz daha seni tebrik edelim. Arzu Mekan Yüksel'de layık görürsen, hemşe bizim başımızı uzaylasın. Biz Sağdaş Təhsil Redaksiyası olarak bir müddət əvvəl sizin məktəbinizdə olmuşduq. Sənin adını götürmüşdük, qalası şagirdlərin. Sənin adını qəzetimizin xüsusi buraxılış olan cümlanında demişdik. Bir daha təbrik edirik. Uğurlarım bol olsun. İstəyirəm ki, sənin bu günlərim həm vətənpərər mövzusunda, həm də ki, sənin uğur və nailiyyətlərin haqqında söhbət aparaq. Neçə sinifdə oxursan, gözəl balamız? 5-ci. 5-ci sinifdə. Məktəbdə oxuduğu müddətdə uğur və nailiyyətlərinə istəyirəm danışasın, Ləman balamız. Mən həmişə məktəbimdə olan dərslərim haqqında çox çalışmışam və 5 ildir ki, əlaçı çıxmışam. Hər il verilən fəxri fərmanlar verilib mənə və mənə öyrədən müəllimlərim üçün çox təşəkkürümü bildirirəm. Təhsil müəllimin kimi olubdur, Ləman balam? Dürranə Səmədova. Dürranə Səmədova. İndiki sinif rəhbəri kimdir? Ülkər Əliyeva. Ülkər Əliyeva. Güzel balamız, başka sənə fən müəllimlərinin adlarını deyə bilərsən mi? Sevdiyin, çox istədiyin müəllimlər, sənin üzərində əziyyət olan müəllimlərinin adlarını deyə bilərsən mi? Bəli, mənim üstümdə hamısı çox əziyyət çəkib, amma mən burdan birinci olaraq Ülkər müəlliməmə çox təşəkkür edirəm ki, mənə riyaziyyat fənimdə çox əmək verib. Uğurların bol olsun, biz də səni təbrik edirik. İnşallah gələn çəkilişimizi sənlə bərabər, inşallah Kürdəmirdə sənlə mən qidə apararıq. Gələn çəkilişimizi inşallah Şuşa şəhərində apararıq, Laçında apararıq, Ağdamda apararıq. Bax, bizim evlərin işğaldan azad olan rayonlarımız var. Bildiyin kimi Şuşadır, Kəlbəcər, Laçın, Ağdam, Füzuli, Cəbrayıl, Uqubatlı. Sən hansını da istəyərdin, bax, gələn çəkilişimizi sənlə bərabər apararıq? Mən istəyərdim ki, Şuşada olum. İnşallah Şuşa şəhərində gələn çəkilişlərimizi, amma sənin uğur və nailiyyətlərin olarsa, orada apararaq inşallah. Uğurların bol olsun, nailiyyətlərin bol olsun, bundan da yüksək adlara layiq görüləsən. Bizim bu çəkilişimiz vasitəsilə öz müəllimlərinə və valideynlərinə nə söz verirsən? Gələcəkdə necə vətəndaş, necə şagird, necə tələb olmağına söz verirsən? Mən gələcəkdə vətənim üçün layiqli bir vətəndaş olmağı istəyirəm. İstəyirəm ki, hər il yaxşı fəaliyyətlər aparım və gələcəkdə gözəl bir peşəyə sahib olmaq istəyirəm. İnşallah, uğurlarım bol olsun. İnşallah da həmişə atanın, ananın, müəllimlərin başını uzun edərsən. Biz sizin məktəbdə olduğunuz müddətdə müəllim kollektivinin sizə necə yüksək səviyyədə təhsilini tədris etməklərinin şahidi olduq. Ona görə bütün müəllim kollektivinə öz adımızdan dərin təşəkkürümüzü bildiririk. Müəllimlərinizdən əlavə də sənin vətəndaş kimi böyüməyində ən çox əziyyəti olan və səbəbi olan sənin valideynlərindir. Nənədir, babadır, atadır, anadır, onlara da sağ ol deyir. İstəyirəm valideynlərin haqqında məlumat verəsən. Atanın adı nədir? İlqar. İlqar, hansı sahədə çalışır? Öz əziyyəti ilə çalışır, sözü işləyir, elə mi? Çox güzel. Ananın adı nədir? Ruhiyyə. Ruhiyyə xanım, Elqar xanımdır, bilir mi? Bəli. Nəsə qardaş bacısınız? Bir qardaşım var, bir bacım. Adları nədir? Ayan Zülfüqarov, Hüseyin Zülfüqarlı. Ayan Zülfüqarov neçədə oxuyur? İkidə. İkidə oxuyur. Dəstəndə onu kimi eləyirsən mi? Bəli. Öz qardaşın adı nədir? Hüseyin. Hüseyin neçədə oxuyur? Hələ məktəbə getmir. Neçə yaşı var? 5 yaşı var. Allah saxlasın. Oldu gözəl balamız. İnşallah sənin uğurların böyük olsun. Bundan da yüksəyətlər Allah aşkına olsun. Demək, gözəl balamız, biz Sağdaş Təhsil Redaksiyası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olduq. Sənin adını bizim qəzetimizin xüsusi buraxılış olan jurnalımızda vermişdik. Çox gözəl, çox şadıq və nəfis şəkildə hazırlanıbdır. Və ondan başqa da sənin adına bizim redaksiyamız tərəfindən də fəxri fərman hazırlanıbdır. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bu fəxri fərmanda yazılıb Bakı şəhəri 306 sayı tam orta məktəbin qabaqcı və nümunəvi şagirdi Zülfüqarova Ləman. Bizim redaksiyamız tərəfindən fəxri fərman tərtib olunursunuz. Uğurların bol olsun. Bundan da yüksək adlara layiq görəsən. Həmişə bizim başımızı uca eləsən. Amma mən istəyirəm bizim çəkiliş vasitəsilə bizə söz verəsən. Gələcəkdə necə tələbə olasan, necə şagird olasan, necə valideyn olacaqsan, necə inşallah atan, ananın qədrini necə biləcəksən? Mən gələcəkdə çox yaxşı bir şagird olmağa, vətəndaş olmağa çalışacağam. Böyüdükdə isə Bakı Dövlət Universitetinə girməyə arzu edirəm. Və bundan əlavə də istəyirəm ki, gələcəkdə bir müəllimə peşəsinə sahib olum. İnşallah. Uğurlarım bol olsun, maliyyətlərim bol olsun. Bundan da yüksək adlara layiq görəsən. Mən hətta hər bir atanın, onun ən böyük arzusu övladının və övladlarının xoş günlərini görməkdir.
daha təbrik edirəm. Bizim Ləman balamız üçün bugünkü günə biz ikinci dəfədir ki, sizin yanınıza gəldik. Uğurlar bol olsun, maliyyətlər bol olsun. Bunu da yüksək atara layiq görürsün. Təbrik edirik sizin balanızı. Mən istəyirəm ki, biriniz ata, siz öz rəsullərini deyəsiniz. Adınız nə idi sizin? Adım İlqardan. İlqar mənim, nə arzulursunuz bizim gözəl balamıza? Birinci gəldiyinizə görə çox təşəkkür edirəm. Allah sizə can sağlığı versin. Yəni, mən qızımın nailiyyəti elə olmağına görə çox sevinirəm. Allah can sağlığı versin. İnşallah. Uğurlar bol olsun. İnşallah. Uğurlar bol olsun Allahın izni ilə. O gün olsun, prezident təqaüdçü olsun. Bir gələ çəkiliş yaparım. Amin, amin, amin. Təşəkkürlər. Çox sağ olun. Minnətdarım. Çox sağ olun. Təşəkkür edirəm sizə. Həyatda hər bir ananın ən böyük arzusu balasının xoş günlərini görmək qaybacı. Təbrik edirəm. Çox sağ olun. Onun işləyətlərə layiq görürsən. Həmişə sizin başınızı uzun eləsin. Gözəl ailə həmişə var olsun. Mən istəyirəm ki, öz ürək sözlərinizi deyəsiniz inşallah. Nə deyə bilərsiniz bizim gözəl balamız haqqında? Mən də sizə təşəkkür edirəm. Təşəkkür edirəm ki, əziyyət çəkib gəlmisiniz. Daha da mənim qızımı ruhlandırır, daha da fərəhləndirir, daha da yaxşı oxumasına təkan verir. Çox sağ olun, Allah köməyiniz olsun, minnətdaram. Ləmanda inşallah yuxarı yüksəkliklərdə görmək istəyirəm. İnşallah. İstəyirəm, universitetə qəbul olsun. Uğurlar da olsun, maliyyətlərim. Sağ olun. Kərimli Dəniz Nəcməddin qızı. Çox gözəl Kərimli Dəniz Nəcməddin qızı. Demək, Bakı şəhəri 71 saatdan orta məktəbin qabaqçı və nümunəvi şagirdi. Gözəl balamız, biz çağdaş təhsil redaksiyası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşduq. Məktəbinizdə qabaqçı şagirdlər notlarını götürmüşdük. O cümlədən onlardan biri də sizsiniz. Bir daha təbrik edirəm. Uğurlarım bol olsun. Çox sağ olun. Bundan da yüksəyətlərə layiq görürsən. Bugünkü gündə bura gəlməkdə məqsədimiz ondan ibarət ki, sənin kimi qabaqçı şagirdin haqqında böyük məqalə hazırlamaq, yəni sənin haqqında video veriliş hazırlamaq, Çağdaş Təhsil həm YouTube kanalında, həm təhsil yenilikləri.az saytında inşallah işıqlandıracaq. Uğurların bol olsun, nailiyyətlərin bol olsun, bundan da yüksək adlarına layiq görürsən. Əvvəl üzrə sənə Vətən Pərəmöz haqqında da söhbət aparacaq. Bizim 20% torpağımız erməni işğal altında idi. Torpaqlarımız azad olmanda hansı hissləri keçirdin? Çox sevindim. Qürur hissi duydun mu? Bəli. Buna görə torpaqlarımızın azad olunmasına görə kimin əli boşluyuq? Əskərlərimizə, İlham Əliyevə, şəhidlərimizə. Bəli, şəhidlərimizə və əskərlərimizə, o cümlədən cənab prezidentimizə biz boşluyuq. Cənab prezidentimizin siyasət nəticəsində, əskərlərimizin iqtidarı nəticəsində, o cümlədən şəhidlərimizin qanı nəticəsində torpaqlarımız erməni işğal altına azad olundu. Gələn çəkilişimizi sənlə bərabər o azad olunan rayonları hansını istəyərin aparaq? Kəlbəcərdə mi, Şuşada mı, Laçında mı, Xocalıda, Xankəndində? Xocalı. İnşallah. İnşallah uğurlarım bol olsun. Gələn çəkilişimiz sizlə bərabər Xocalıda, Şuşa şəhərini bir yerdə apararıq. Bundan da yüksək hədlərə layiq görürsünüz. Bakı şəhəri 71 saat tam orta məktəbin qabaqçı önündən şahidi Kərimli Dəniz Nəcməddin qızı bizim redaksiyamız tərəfindən fəxrlə təltif olunursunuz. Bir daha təbrik edirəm. Uğurlarım bol olsun, nailiyyətlərim bol olsun. Bundan da yüksək adlara layiq. Çox sağ olun. Gözəl balamız, biz sizin məktəbinizdə olduğunuz müddətdə bütün müəllim kollektivində sizə necə yüksək səviyyədə təhsilini tədris etməklərinin şahidi olduq. Ona görə bütün müəllim kollektivində öz adımızdan dərin təşəkkürümüzü bildiririk. Sağ ol deyirik. Amma sənin vətəndaş kimi böyüməyində səbəbkarlar sənin valideynlərindir. Atandır, anandır, nənədir, babadır. Bizim çəkilişimiz vasitəsilə onlara nə deyə bilərsin? Onlara çox təşəkkür edirəm. Onların əziyyəti mənim üstümdə çox böyükdür. Müəllimlərin yoxsa valideynlərin? Hər ikisinin. Hər ikisinin. Onlara indi nə söz verirsən, bizim çəkilişimiz vasitəsilə söz verirsən, demək ki, onların gələcəkdə yaxşı vətəndaş, yaxşı şagird olacaqsan. Onların əziyyətini boşa çıxarmayacağam. İnşallah. Uğurların bol olsun, maliyyətlərin bol olsun. Həmişə bizim başımızı uzun eləyəsən. Bundan da yüksək adlara layiq. Çox sağ olun. Təşəkkür edirəm.
Həyatda hər bir atanın, ananın ən böyük arzusu övladının və övladlarının xoş günlərinin olması. Biz də sizi təbrik edirəm müəllim. Allah köməyiniz olsun. Sağ olun. Üç gözəl övladınız var. Sizə gözəl gününüz olsun. Həm əxlaqınız. Sağ olun. Allah köməyiniz. Olmayanlara da Allah yaxşı övlad qismət eləsin. Çox sağ olun. Allah canınızı sağ eləsin. İnşallah gələcəyimiz əsgər də var. İnşallah. Allah köməyiniz. Amma bugünkü gündə səbəbkar bugünkü gündə bizim bura gəlməyimizə səbəbkar bizim dəniz balamızdır. Dəniz balamız üçün bir müddət əvvəl sizin gəlmişdik, məktəbimizdə olmuşduq. Qabaqsız şagird kimi adını götürmüşdük, qəzetimizin xüsusi buraxılışı olan jurnalda vermişdik. Təbrik edirik. Sağ ol. Və bugünkü gündə bura gəlməkdən məqsədimiz yenə də onu həvəsləndirmək, onun adına fəxrəma vermək və o cümlədə onun haqqında veriliş hazırlayıb bütün Azərbaycana Çağdaş Təhsil həm YouTube kanalında, həm təhsilyenikliklər.az saytında işıqlandırmaq inşallah. İnşallah. Uğurlar bol olsun. Allah köməyiniz olsun. Bir ata kimi sizin adını əzbərdən qalmışdır. Demək, bizim balamızın atasısınız. Nə arzulayırsınız gözəl balamıza? Balama gələcəkdə gözəl xoşbəxtlik, təhsilində müvəffəqiyyət, müəllimlərinin verdiyi əməyi itirməsin, ailəsinə bir də ki, nəsilinə layiqli qız olsun. İnşallah. Arzulayırsınız ki, gələcəkdə hər üç övladınız da sizin başınızı uca eləsin, vətənimizə layiqli övladlar olsun. Gələcəkdə hansı sənətin peşənin sahibi olmağından asılı olmayaraq, birinci növbədə dəyərli vətəndaş olsunlar və vətənimizə layiqli övlad olsunlar. İstər İnşallah. Olan, i̇stər bəy, hərbi yoxdur. Vətənim üçün dəyərli övlad olsunlar, uğurlar bol olsun. Allah razı olsun, Allah köməyiniz olsun. Övladlarınız da prezident təqaüdçü olsunlar. İnşallah, sağ ol. Biz də gələk yenidən çəkirsiniz. Amin. Təşəkkürlər. Allah köməyiniz olsun. Sağ ol. Salam, mən Rəczadə Osman. İndi 13 yaşındayım. 71 sayılı tam orta məktəbin 7F sinifində oxuyuram. Çox gözəl. Bakı şəhəri 71 sayılı tam orta məktəbin qabaqçı bənimləri şagirdi Rəczadə Osman. Kim olur? Ruslan. Çox gözəl. Uğurların bol olsun, maliyyətlərin bol olsun. Bir Çağdaş Təhsil Redaksiyası olaraq bir müddət əvvəl sizlə çəkilişə gəlmişdik. Sənin adını qəzetimizin əlindəki qəzetimizin xüsusi buraxılışı olan Çağdaş Təhsil jurnalında vermişdik. Uğurların bol olsun, bundan da çox maliyyətlərin olsun. Bundan başqa qarşındakı fəxrimiz olan jurnaldır. O da bizim Azərbaycan tanınmış jurnallarının biridir. Onda burada deyilibdir, dəfələrlə sənin fəxrəman olubdur. Bilirik, sənin haqqında məlumatlarımız var. Amma biz səninlə istəyirik ki, səni tanımayan şagirdlər də, tanımayan müəllimlər də o sənin haqqında daha geniş bilgilərə sahib olduğu üçün, olmaq üçün ona görə çəkilişə gəlmişik. Təbrik edirik, uğurların bol olsun, maliyyətlərin bol olsun, ondan da yüksək adlara layiq görüləsən. Hal-hazırda sənətini toxursan? Hal-hazırda getdi. 7-ci sinifdə. Gələcəkdə inşallah hansı sənətin peşənə sahib olmaq istəyirsən? Gələcəkdə tarixçi. Tarixçi olmaq istəyirsən. İnşallah. Arzu edirik ki, gələcəkdə ən yüksək adlara layiq görüləsən, həmişə Azərbaycanın başını üzələyəsən, Azərbaycanın şanlı tarixini hər yerdə layiqincə təmsil edəsən. Məktəbdə ən çox sevdiyin müəllimlər hansılardır? Məktəbdə ən çox sevdiyim müəllimə, sinif rəhbərimiz İlahə müəllimə, yəni ümumiyyətlə bütün müəllimlərə. Bütün müəllimlərə. Çox gözəl. Buradan birinci sinif rəhbərin kim olubdur? Birinci sinif müəllimə Nişana müəllimə. İndiki sinif rəhbərin? İndiki İlahə. İlahə müəllimə. Bizim çəkilişimiz vasitəsilə onlara nə deyə bilərsən? Bizim çəkilişimiz vasitəsilə hamısında çox böyük hörmət bəsləyirəm. Hamısı mənim üçün çox əziz müəllimlər olub. Uğurların bol olsun, aliyyətlərin bol olsun. İnşallah da bundan da yüksək adlara layiq görüləsən və müəllimlərin başını daha da yüksək uzaldarsan. Yaxşı, qoçaq balamız bildiyin kimi bizim 20% torpağımız erməni işğalından azad olundu. Torpaqlarımızın azad olunma xəbərini işləndi. Hansı hissə keçirdin? Torpaqlarımızın azad olunma hissini keçirəndə əvvəl mən Şuşanın azad olunduğunu birinci eşidəndə hazırlıqdaydım, Azərbaycan dil hazırlığında. O vaxt çox sevindim. Yanımda da bir-iki dostum var idi. Onun İlahə müəllimə də var idi. Bir-iki dostum var idi. Onlar da Şuşalı idilər. Mən onlarla bir yerdə sevindim. Həm bütün torpaqların azad olunduğunu eşidəndə yəni sevincimin hüdudu yox idi. Başqa müəllimləri kimləri deyə bilərsiniz? Başqa müəllimə ibtidai sinifdə müəllimə olan Aygün müəllimə idi.
həmin indiki mənim kimi çox böyük hörmət qoyuram, çox böyük xoşbəxtlik arzulayıram. Çox böyük sevgim var müəllimələrə. Çox gözəl. İnşallah o müəllimlərin də həmişə başını ucu eləyəsən. Bundan da yüksəklərə layiq görüləsən. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Amma mən istəyirəm ki, bizim bu çəkilişimiz vasitəsilə həm müəllimlərinə, həm valideynlərinə söz verəsən. Nə söz verirsən? Gələcəkdə necə vətəndaş, necə şagird, necə tələb olmağına söz verirsən? Hamı kimi vətənə sevgi. İnşallah universitetdən keçərəm. Vətənə sevgi göstərməkdə davam edəcəm. Əskərliyə getsəm də evdəkiləri unutmayacağam. İnşallah uğurların bol olsun. Həmişə bizim başımızı uzun eləyəsən. Azərbaycan həmişə başını uzun eləyəsən. İnşallah nailiyyətlərin çox olsun. Həmişə Azərbaycanın fəxri olasan inşallah. Təşəkkürlər, təbrik edirik. Bundan da yüksəklərə layiq görəsən. Həyatda hər bir nənənin, hər bir babanın ən böyük arzusu övladının, nəvələrinin xoş günlərini görməkdir. Bir daha təbrik edirəm. Uğurlar bol olsun. Biz ikinci dəfədir ki, sizin ünvanınıza gəlmişik. Bir dəfə gəlmişdik Çağdaş Təhsil Qəzetinin xüsusi buraxılışı ünvanında verməyə. İndi gəldik təbrik eləməyə, veriliş hazırlamağa. Təbrik edirəm. Bundan da yüksəklərə layiq görürsün. Mən istəyirəm ki, bir nənə kimi özü təqdim eləyəsiniz və öz ürək sözlərini bizim Osman balamıza deyəsiniz. Mən Osman balamın nənəsiyəm. Adım da Ceyran xanımdır. Mən nəvələrimlə fəxr eləyirəm. Oğlanlarımla da, nəvələrimlə də. Çox gözəl ailəm var. Ağıllı balalarım var. Osman balam həm ağıllı, həm tərbiyəli, həm savadlı uşaqdır. Gözəl piyanino çalır, dərslərində əlaçıdır. Evdə valideynlərinin sözünü eşidir. Mənim arzum ona gələcəkdə də valideynin, vətənin həmişə uca tutsun. Həmişə ən gözəl arzularına çatsın. İnşallah. İnşallah nailiyyətləri böyük olar, uğurları böyük olsun. Amin. Ondan da yüksəklərə layiq görürsün. Həmişə bizim başımızı uca eləsin. Mən istəyirəm ki, Osman balamız, sən uğur və nailiyyətlərindən də danışasan. Bilirik, sənin fəxr fərmanların çoxdur. Dərsdə, ümumiyyətlə, bilik yarışmalarında, tədbirlərdə, müsabiqələrdə iştirak edirsən mi? Eynə deyim var. Onlardan hansı nəticələr göstərmişsən, hansını eləmişsən? Onlardan əslində biləcəkdəki olan imtihanlara daha çox gedirdim. Orada həmişə yüksək qiymətlər alırdım. Heç aşağı qiymətim yox idi. Çox gözəl. Nailiyyətlərim bundan da çox olsun. Bəs əlavə, dərsdən əlavə nə ilə məşğul olursan? Dərsdən əlavə hərdən bir kitab oxumağım yadıma düşüb. Kitab oxumuyum. Hərdən bir də piyano çalmaq yadıma düşüb. Musiqiyyənin, zamanla, rəqslə məşğulsan mı? Rəqs deyil, bir də musiqidir. Rəqsdə məşğulsan. Neçə il getmişsən rəqsə? Rəqsə, 7-ci ilini qutarmışdım. Çox güzel. 7 ildir ki, rəqsə getsin, düzdür mü? Bəli. Rəqsdə olduğu müddətdə hansı nəticələr əldə eləmişsən? Rəqsdə olduğum müddətdə Orxan müəllimimizin sayəsində tədbirlərə çıxış eləmişik, bir çox mahnılardan çıxış eləmişik. Yəni, bütün o tamaşada iştirak edənlərin hamısının yadından unudulmaz olmuşuq. Oldu. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Çox sağ ol. Həmcə sənin nailiyyətlərin üçün, uğurların üçün çəkilişlərə gərək. Təşəkkürlər, təbrik edirik. Sağ ol. Sağ ol. Məramzadə Nuray, Murad qıza, 71 nömrəli məktəbin 7B sinifi şagirdi. Çox gözəl, bir daha səni təbrik edirik. Çox sağ olun. Demək, biz Çağdaş Təhsil Redaksiyası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşduq. Sənin adını qəzetimizin xüsusi buraxılış ünvanına vermişdik. Təbrik edirik. Bundan da yüksəklərə layiq görüləsən, həmişə bizim başımızı uz eləyəsən. Çox. Çağdaş Təhsil Redaksiyasının əməkdaşları olaraq sənə gələcək təhsilində, gələcək işlərində uğurlar diləyirik.
Bilirik ki, əslən bir tərəfiniz Laçında, bir tərəfiniz Cəbrayıl rayonudur. İstəyirəm ki, birinci, Məhərrəmzadə Nuray babamız. İstəyirəm birinci vətənpərvərdən başlayaq. Yəni, Məhərrəmzadə Nuray, demək, Bakı şəhərində yerləşən 71 salı tam orta məktəbin qalası və nümunəvi şagirdisiniz. İstəyirəm ki, birinci Cəbrayılın və Laçının erməni işğalından azad olunma xəbərini işləndə hansı hissləri keçirsin? Çox sevindi. Buradan Ali Baş Komandarımıza təşəkkür etmək istəyirəm. Onun sayəsində biz torpaqlarımızı geri dönəcəyik. Ondan sonra mən başıda da olsam da gedib o torpaqları görəcəm. İnşallah uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bundan da yüksək əvdara layiq görüləsən. Həmişə bizim başımızı ucu eləyəsən, nailiyyətlərin çox olsun. İnşallah gələn çəkilişimizi sənlə bərabər Laçında apararıq, gələn çəkilişimizi Cəbrayılda apararıq. Mən istəyirəm uğur və nailiyyətlərindən danışasan. Orta məktəbdə oxuduğu müddətdə uğur və nailiyyətlərindən danış. Sinifin əlaçısı olmuşam, qiymətlərim yaxşı olubdur, müəllimlərin sevimlisi olmuşam, deməli. Ondan sonra... İndi Allah'da ne sənsini toxuyursan? 7-ci sinifdə. 7-ci sinifdə. Çox gözəl. Tədbirlərdə, müsabiqələrdə, bilik yarışmalarında iştirak edirsən mi? Hal-hazırda xeyr. İndi yox da, əvvəllər amma iştirak edəmirsən də, düzdürmü? Xeyr. Sinifdə əlaçısan, düzdürmü? Bəli. O cümlədən də... O cümlədən də sinifin idarəçi sinif nümayəndəsidir, düzdürmü? Bəli. Ondan əlavə də sınav imtahanlarında keçirilən tədbirlərdə fəal iştirak edirsən. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Həyatda idealın kimdir, kimi oxşamaq istəyirsən? Həyatda atama oxşamaq istəyirəm. Atan, demək, yəqin ki, sizin üçün daha çox əziyyət çəkdiyi üçün, ideal ata olduğu üçün, sənin təhsil almanda, sənin vətəndaş kimi böyüməndə əziyyət çəkdiyi üçün, ona oxşamasından çox gözəl. Biz sizin məktəbinizdə olanda bütün müəllimlərin sizə necə yüksək səviyyədə təhsilini tədris etməklərinin şahidi olduq. Ona görə müəllimlərinizə sağ ol deyirik, təşəkkür edirik. Amma sənin vətəndaş kimi yetişməyindən çox əziyyəti olan sənin valideynlərindir. Nənədir, babadır, atadır, anadır, sağ ol deyirik onlara da. Atanın adı nədir? Murad Məhərrəmov. Hansı sahədə çalışır? İşdim. Məhərrəmova. Atan bizneslə məşğuldur, düzdür? Bəli. Anan? Məhərrəmova Kəmalə. Kəmalə xanım, Evzər xanımdır. Bəli. Çox ki. Neçə qardaş bacısınız? Bir qardaşım var. Adı nədir qardaşının? Məhərrəmzadə Emil. Yəni, neçə sinifdə oxuyur? 11-ci sinifdə oxuyur. Çox gözəl. Bizim bu çəkilişimiz vasitəsilə valideynlərinə və müəllimlərinə söz verirsən? Gələcəkdə necə vətəndaş, necə şagird, necə tələb olmanı söz verirsən? Burada müəllimlərimə təşəkkür edirəm. Gələcəkdə onların başını uca eləyəcəm. Gələcəkdə layiqli bir vətəndaş olaraq böyüyəcəm. İnşallah. Uğurların bol olsun, maliyyətlərin bol olsun. Bundan da yüksəyə dəlalayıq görürsün. Çağdaş təhsil redaksiyası olaraq Məhərrəmzadan Nuray, bizim redaksiyamız tərəfindən fəxrnamə təltif olunursunuz. Uğurların bol olsun, maliyyətlərin bol olsun. Bundan da yüksək adlara layiq görüləsən, həmişə redaksiyamızın başını uca eləyəsən, məktəbimizin başını uca eləyəsən, o cümlədən valideynlərin başını uca eləyəsən. İnşallah gələcək təhsilində, gələcək karyeranda sənə uğurlar diləyirik.